Mən Temurov Dağlar Cabbaroğlu Füzul rayonunun Yağlıvənd kəndindən müddətdən artıq hərbi xidmət qulluqçu çavuş xidmətim boyunda xidmətimə başladığım 2015 yanvarın 1-nə xidmət edirəm hərbi sıralarında. Yəni xidmətimdən çox razıyam. Yəni vətana xidmət etməyim, yəni torpağıma xidmət etməyim, xalqıma xidmət etməyimdən çox razıyam. Şərəfli bir xidmətdir şərəfli bir ordu sıralarındayəm hal-hazırda. Biz uzun müddətli biz, bizə məlumat verildi. Biz təlimlərə başladıq. Müdafiə Nazirliyinin təlimlərinə başladıq, ordu təlimlərinə başladıq. Bizə bizə məlumat verilmişdi. Bizə bilirdik, döyüş başlayacaq, torpaqlarımızı işğal altından azad eləyəcək. Biz artıq hər şeyi gözləyə bilirdik bizi təlimlərə verdilər 3 ay 4 ay təlim keçdik, xüsusi təlimlər keçdik. Hər bir sınaqdan keçirildik, hər bir dözümçülükdən, əbilim atışda, istər atışından, istər təlimindən, istər hər bir şeyindən biz yüksək dərəcədə keçdik. Artıq biz bildik ki, döyüşə hazır vəziyyətdik. Yəni ondan sonra 2-ci ordu korpus komandiri gəldi, Mars Berxudarov, general Mars Berxudarov gəldi döyüşə hazır olduğunuzu biz də da ona da bildirdik və biz təlim artıq nə deyim biz bilirdik döyüşə girəcəyimizdə biz yəni bilirdik ki bu döyüş üçün hazırlanır bu təlim bilirdik ki döyüşə döyüş qısa zamanda torpaqlarımızı işğal edən azad eləyəcək 27-si idi bizi yendirdilər şükürbəyli hərbi siya enson hərbi siya yendirdilər Yə e, qruplara böldülər. E taktiki qruplar var idi. Məndən qabaqca hazırlanmış qruplar idi, taktiki ayrılmış, xüsusi təlimlərdə keçirilən dərslər keçirilən qruplar idi. Onları böldülər tağım-tağım, manga-manga. E Məndə o qrupların birində idim, birinci qrupda idim, keçid qrupundaydım. Artıq bizi saxladılar Şükürbəldə 27-ci -si günü idi. 26-sı günü idi. 26-sı günü bizi saxladılar orada. 27 26-sı günü biz çıxdıq. Qonu etrovqa yansla sursaq, hər bir şeyimiz, bütün təminatımızı, zaddımızı götürdük. Biz getdik. Müəyyən olan hədd edilən bir yer var. Düşmən artıq birinci əşuanla qədər getdik biz öz postlarımızın yanına. Orada qruplara bölündük. Hara hardan keçmişdi, hardan keçəcəydi, təlimlər verilmişdi, amma ya tapşırıqlar vermişdi. Hansı qrup hardan gələcək, hansı qrup hardan Biz, biz oraya çatanda bizi böldülər. Bizi bu Abdurrahmanlı deyilən yerden Lan dağın qabağından bizi verdilər döyüşə. Artıq biz döyüşə girəndə bilirdik ki, biz galip bir ordu yox, bir hərbi sıralarında xidmət idi. Yəni biz qorxmurduq. Qorxmaq, çəkinmək heç nə yoxdur. Bundan da mənim ikinci döyüşümdür. 2016 apreldə də mən döyüşdə iştirak edmişəm, yaralanmışam, veteranyam. 2016-nın veteranıyam. Mən qorxmurdum. Sadəcə heç kim qormurdu. Yəni bizim bu hərbi sıralasından heç kim, qrupların heç birisindən heç kim qormurdu. Amma da döyüş ruhu, döyüş əhvalı var idi. Yəni yüksək dərəcəli idi. Artıq biz keçdik. Biz keçəndən bizim qarşımızda düşmənin postları vardı. 14 dən postu vardı. 14 dən posta girdik. Artıq biz girəndə Ermanı şuglany düşdü. Biz artiren art atəşin altı ilə biz düşmən postuna girdik. Səngərə girəndə səngərdə biraz atışma oldu. Çat. Biraz çətinliyimiz oldu. Artıq biz onların hamısını orada 14 dən postun işğalından azad elədik və oturduq orada və bayrağımızı taxdıq. Məlumat verdik ki qarşımızdakı təlim və tapşırıq verilən postlardan düşmən postları götürüldü. Artı bizi oradan çıxartdılar, dedilər çıxın. Səhər səri idi. Bizə dedilər çıxın, artillerə atəşi başlayaza. Çıxın. Özünüzü artili atəşindən qoruyun. Geldik biz BMP zireli maşın, mindik BMP-yə. Biz üzü, bizi verdilər Kütlər kəndinə. Bizi Kütlər kəndinə dərəndə Bir də hələ varası yazdımadı. Biz bizə deyirlər ki, Kürtlər kəndinə gedəsiz. Hazırlayın, qruplar hazır olsun. Digər qruplara dəstəyə gedəcək. Kürtlər kəndinə gedəsiz. Biz artıq Abdurrahmanı işğalattan azad elədik. Girdik Kürtlər kəndinə girəndə asfaltın yanındı. Biz bizə komanda verildik ki, düşün, maşınlardan düşün və müəyyən yerə qədər hərəkət eləyəli gedəsiz. Artı biz gedəndə düşəndə minamiyot vurdular. Düşman artıya ateşi atıldı. Minamiyotu geldi düştü bizim üstümüze. Orada yaralımız da oldu, şehidimiz de oldu. Yani 3-5 saniye ərzində mən heç nə orada. Bir de onda hər yer qara tüstü dumana bürümüşdü. Yani biz o kadar ciddi postları götürdük. Yani birimiz orada bir güllə yarası almadık. da. Yani düşman artıra ateşiyle geldi düştü üstümüze. Orda şahidimiz də oldu, yaralımız da oldu. Yarından da həmin gün mən də yaralandım orada. Artıq qaldıq, dəstək verə bilmədik də. Biz gəldilər çıxartdılar. Yəni döyüş. Yəni qorxusu bir qorxulu bir şey deyildi. Yəni o hal o halda yəni biz istədik qalxaq köməkləyə, yəni qalxa bilmədik də. Yəni yəni pis yaralandıq, ayaqlarımızdan yaralanıq qalxa bilmədik yərar. Yəni ondan sonra mən gətirdilər ilçin tibbi yetirdilər, gətirdilər mən xəstəxanaya. Oradan apardılar Şirvan Şirvan Mərkəzi Xəstəxanasına. Sonra Ağcaqəbədi, e, oradan axırıncı yeri apardılar məni travmatologün üstünə, Bakı şəhər travmatoloqunun üstünə, Nəsimi rayonu. E, Orda müalicəmi davam elədim. Onun sonra buraxdılar məmnuniyyət verdilər. Gəldim məmnuniyyətimə. Velə döyüş necə deyiməsə. Yüksək də, dərə, yüksək dərəcədə biz əldə elədik. Yəni layiqiliklə də döyüşdük, layiqə yerlərə də girdik. İstədiyimiz kimi də qorxmadan, çəkinmədən düşmən taptaq altından torpaqlarımızı artıq işğal altından azad elədik. Cənab prezidentin dediyi kimi biz heçsindən qorxmuruq lazım olsa yetəri qədər də alacağıq. Bizə artıq komanda verdilər ki, götürülməli də hər yer. Yəni bir də deyirəm, cənaib prezident dediyimi, it qavan kimi qovduq onları. Hətta biz posta girəndə onlar zincirlənmişdi. Yəni arxa postları vardı onların, ətiyət postu deyə biləm yer vardı. Ora girdik, 4 nəfərdi. Sektor deyilən atəş mövqeləri deyə biləm yer var. Orda onları zincirləmişdilər əllərindən, ayaqlarından. Biz onların qülləsi, yəni fürsəti qutardı qışkırdılar. Yəni Azərbaycan deyincə Qara Qabaq Qara Qabaq Azer Azer deyə dey qışkırdılar. Yəni biz onlardan artıq yana gəldik, gördük zincirlidlərdə. Yəni bizə o qədər xəsarət yetirəsi bir şey deyə bunlar. Artıq onları da orada məhvelədik, onlar da orada öldürdük. Ondan sonra biz gördük ki, Ermənilər nə millətdir. Nətər qorxaq bir millətdir. Həqiqətən də inan Allah qaçırdılar. Yəni gözümüzün qabağında sığınarlarına girdik, onların postlarına girdik, qaçırdılar. Postlarda yəni Çox qorxaq millətdir. Həddinə yet qorxaq millətdir. Yəni qabağımıza durub onda döyüşəcək qədər cəsurluğu, qeyrəti, necə deyim bilər. Döyüş, döyüşdü kimi qabağımıza dura bilmədi onlar bizim. Onlar çox qorxaq bir millətdir. Yəni biz də şükür Allah. 20% torpaqlarımızı işğalattan azad elədik. Yəni necə deyim səbəb Bu da döyüş. Döyüşdü, müharibədir. Orda yaralılarımız da oldu, təbii ki, şəhidimiz də oldu. Amma biz şəhid vəhdə versək də, yaralımız olsa da, biz artıq 30 il bundan qabaq işğal altında olan torpaqlarımızda indi bizim xalaza bayraqlarımız dalğalanır. Bayrağımız o torpaq yüksəklikdə. Hamısı hərbi xidmətlər orada xidmət edib, bayrağımız orada yüksəlir. Yəni Ordumuz yüksək dərəcədə indi 20% torpağı işğalatsını azad etdiyimizə görə müvafiqəsini götürüblər ərazi bütövlüyünü qoruyurlar. Hər halda bizim baxıb hərbi qulluqçular, hərbi sırada duranlar hamısı orada xidmət aparır. Orda biz yaralananda yəni orda 3-5 saniyə şey elədi. Yəni fərq elədi ki, yəni hər tərəf yanadır yəni deyirəm toz duman, qara tüstü kimi bölünmüşdü hər yer. Bu çəkiləndən sonra, toz duman çəkiləndən sonra mən qaltdım, qalmaq istədim ayağa. Gördüm şəhidlərimiz, yaralılarımız hamısı var. Qalxıb onlara kömək eləmək istədim. Mən onda bilmirdim mən yaralı olduğumu. Yəni qolum, qolum, bədənim sağlam idi. Yəni hiss eləmirdim yaralı olduğumu da. Yəni əlimi qoydum yerə qalxanda gördüm dura bilmədim ayağa. A gördüm ayaqlarım Ana yəni, sinibdə, yəni çox pis vəziyyətdədi. Qalxa bilmədim, əğa. Mən uşaqlara yetişdikcə, mantroblu ilə mən yaralanmışam. Uşaqlara kömək eləyin. Hətta mən çox qan itirdim. Həddinə artıq qan çox itirdim. Mən qorxmadım. Yəni heç nə yəni, deyənlər, mən bunu 2011-də də yaşamışam, bu aprel döyüşlərində yaşamışam. Onda da yaralanmışam. Mən qorxmadım. Yəni qorxsaydım bəlkə də mənim orada üryan partdiyardı. Bəlkə də mən orada kəd olardım amma qorxmadım. Patiqan ipini açdım. Bağladım ayaqlarıma, dizdən yuxarıdan bağladım. Qan çox itəcəytdim. Mən onda özümdən getdim. Yəni onda gözümü açdım, gördüm ki, xəstəxanadayamdı. Yəni ora qədər yadımda idi. Yəni uşaq o o şuqay və o səs, küy, yəni ora qədər o partlayışın şeyi, yana, yəni ora qədər yadımdadır. Yəni durub uşaqları da köməklə bilməyəcəyim günlərə qədər yadımda idi ki, Mən orduna təri aralandım. Şəhidlərimiz, yaralılarımız nə təri tər oldu, hamsını mən də gördüm. Ondan sonra özümdən getdim. Mən artıq gözüm açanda gördüm ki, Füzuranda xəstəxanaсындаyam. 2016 döyüşlərində biz onda da hər bilirdik, yəni döyüş başlayan hələ səfə deyilən bir yer vardı. Yəni biz görməmişdik, tanımırdıq. Ana yəni, Cəbrayıl rayonundadır o illə səfə deyilən yer. Yəni biz o istiqamətə döyüşə gedirik 2016-da. Yəni onda da döyüş ruhu vardı şəxsiyyətdə. Bütün istər komandirlərdə, istər yar yəni, əskərlərimizdə, yəni yüksək dərəcədə deyildi, döyüş ruhu yüksək dərəcədədir. Çünki biz hər gün hazırlanırdıq. İstər fiziki hazırlıq, istər döyüş hazırlığı, istər atəş hazırlığı, yəni biz yüksək dərəcədə hər gün hazırlıq görürdük. Yəni bu döyüş olsa da, olmasa da, yəni biz buna təlimləri keçirdik. 2016 aprel döyüşlərində onda da yaralandım düşməsi. Onda düşmənsən gəlinə girəndə o yaralandım. Onda vurdular məni cüllə ilə. Artıq onda döyüş qabiliyyəti azaldı. Döyüş tapşırığını daha yerinə yetirə bilmədiyimə görə mən cəhdlə qarğa zaman döyüş tapşırığını yerinə yetirəndən sonra məni uşaqlar götürdü oradan. Biz yəni bu qədər də yəni mən çox şey nədim hərbi haqqında. Yəni biz onu bilirəm ki, yüksək dərəcədə biz də təlimlər aldıq. Yüksək dərəcədə, həqiqətən də yüksək dərəcədə təlimlər aldıq. Yəni onu qələşi hazırlaşırdıq biz. Yəni bu artıq müharibə oldu. Torpaqlarımız işğalından azad oldu da, yəni mən ya döyüşdə yəni xəstəxanada travmatologiyə yatmışam, Nəsim Məhəmmədov Nəsim Məhəmmədov travmatologiyə yatmışam. Orada bir mənim həkimim Füzuldədin Qəjərdəndir. Yaşar doktor, Cərlov Yaşar o yəni, professordu, uzun müddətin professordu. Yəni soruşdum onundan dedim doktor, bas mənim ayağım necə olacaq? Bütün xəstəxanalar, Şirvan xəstəxanasında, Ağcabədər xəstəxanasında dillər kəsiləcəyəm. Dedi, qorma, naratomu əlimləm gələn yığacam. Əlimləm gələn qədər yığacam, sənə kömək edəcəm, ayağın kəsilməsin, yerində qalsın. Amma mənə sual verdim hə ki, mən yeriyə biləcəm, yeriyə bilməyəcəm də? Mən çox dərbat gündədim, mənim ayaqlarım həddinə çat pis gündə idi. Dedi, ayaqlarının hər bir ayağının aşıq sümülləri sınıq yoxdur. Yəni daban sümüllərinin, aşıq sümüllərinin, topuğun, pəncən, barmaqların hamısı sındı. Yəni uzun müddət çəkiyəcən yerim. Və mənə sual verdim hava ha kimi. Dedi 1 ilə 1 ilə ərzinə qədər mən vaxt verirəm. Yeri məsəl əgər durub yeriyənməsən sındırıb plastik əməliyyat eləyə bilər üçün. Yəni ona qədər gözlük. Yəni sındırıb plastik əməliyyat eləyib səni ayağa tutqura bilərikdə dedim yaxşıdır. İndi Dalazda məzuniyyət məzuniyyət deyəm ev şəraitindəyəm. Qismət də inşallah durub yeriyərəm. Yaxınca yeriyərəm də bir də çətinlik görmərəm də yaxınca o sındırılıb düzətməyə zadı görmərəm də bir dəfə gördüm mən onu çox, çox yani, ki, pistir, ki, qalmaq, ki, qalmaq, həqiqətən də çox pisdir. Ayaq gipsdə, 4 ayağın gipsdə qalmalı, 3 ayağın gipsdə qalmalı kədəm pisdir. İnşallah yaxınca düzələr. Allah böyükdür, görək yaxşı olar biz xəstəxanada yatanda, ya mən xəstəxanada yatanda, yaralı çi mim xəstəxanada yatanda, biz hər gün xəbəri də eşidirdik, yəni yə, bu 44 günədən döyüşlərdə hər gün eşidirdik, yəni yə, bu günlərin bizim ordu falan yer aldı, Füzuli rayonu aldı. Məsələn, sabah eşidirdik ki, Cəbrayıl rayonu götürüldü, Quba rayonu götür, Zəngilan rayonu götürüldü. Artıq biz biz Şuşa xəstəxanada yatanda Şuşa-nı eşiddik ki, Amangizdə həqiqətən də yatmadıq. Bütün xəstələr yatmadı. Ancaq koridorda öz-özümüzə dedik, güldük, nə bilim, biri sevinç, sevinci ağlaması, birinin nə bilim, orada olmamasını ağlamasını yaşadıq. Həqiqətən də bizə çox pis elədi, təsir gəldi ki, mənə həqiqətən məni şəxsən mənim özümə çox pis təsir elədi ki, mən oralara görəlmədim də. Yəni o qədər çox həziyyət çəkmişdim. Hər istər təlimlərində, istər nisil orada postlarda, səngərlərdə çox həziyyət çəkmişdim. Yəni o o yüksəlliyi O gözəl yerləri mən görə bilmədim. Yəni şükür eləyirəm. Yəni ona da şükürçü. Buna bu günümüzə də şükürçü. Yəni biz olmasaq da bizdən sonrakı o hərbi xidmət yoldaşlarımız, yəni bütün hərbiçi yoldaşlarımız artıq o torpaqlarımızın işğalından azad elədi. Həqiqətən də biz hə, hər ayın aldığımız xəbərlərdə məlumat verildə baxırdıq, biz sevinirdik. Yəni çox gözəl necə deyim, elə sevinç hiss edirdik ki, şükür Allah'a ki Ana yəni, şəhidlərimizin, yaralarımızın qanı yerdə qalmadı. Yəni ki, artıq o, öz torpağımıza oturmuşuq. Şəhidlərimizə Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün yaralarımıza, Allah qazilərimizə Allah tezliklə şifa versin, hamısı qalsın ayağa. Yəni onlar o günü görməsə də, yəni o hissi yaşamasalar da, yəni o gözəl yerlərdə olmasalar da, indi hamısı bilsin ki, artıq bizim ordu sıralarımız, ordumuz yüksək dərəcədədir. Yüksəklikdə oturur. Bir zamanlar düşmən taptağında olan torpaqlarda artıq bizim ayaq izlərimiz, artıq bizim səslərimiz, bizim verilən tapşırıqlarımız, bizim verilən komandalarımız icra olunur. Biz gəlir sərbəst gələ bilərik. Gözəl bir yerdir. Həqiqətən də 30 ildir görmədiyimiz torpağı 30 ildən sonra biz artıq ora ayaq basdıq. İnşallah Bundan da belə yaxşı olar. Bundan da belə hər gün şad xəbərlər eşidərik. Mən döyüş yoldaşlarım, <laughs> yəni valide mənim öz təbəsimə, mənə təbə olan şəxslər idi. Hamısı məni təbə olan məx idi. Təvəllah verdi. İmişdi rayonları idi. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanı cənnət olsun. O şəhid oldu. Promyot manqa komandirim məni idi mənim. Oğlar da fəttiyərdi, təlimləri deyildi. Deyildi ki, mən özümdə bir çox boş hiss elirəm özümü, çox zəif hiss elirəm özümü. Mən buna sual verdim. Niyə? Nədən qorxursan, çəkinirsən ammi? Deyildi, "Yox, heç vaxt heçnədən qorxmamışam, çəkinməmişəm. Sadəcə olaraq özüm şəhid olsam da, özüm yaralansam da, amma bu yanındakı uşaqlardan qorxuram." Dədim, mən buna sual verdim. Niyə? Deyildi ki, Bildam mən soqqalaram, onlar şəhid olarmı, onların valideynlərinə cavab verənmərəm. Bəs onları qoruya bilmərəm də. Deydim narahat olma da, yəni yaxşı olacaq. İnşallah hər şey yaxşı olacaq. Artıq o mən qaçıb taldı dedim, xəstəxanada idim onun şəhid olduğu an eştdim də çox pis oldu. Həqiqətən ağladım. Neçə il idi? 7 il idi. 1 il də onunla xidmətim keçmişdi. Dağ heyvallah verdi ilə. Çox gözəl yoldaş idi. Bacanıya yəni, diləm cannət olsun. Allah ailəsinə səbir versin. İnşallah 11 övladı var, bir qız övladı var. Allah ona gözü dolu, nəzəliyim, dünya xoşbəxtliyi versin. Allah ona ujon olsun, atası kimi mərd, nəzəliyim, belə dürüst bir insan olsun. Ən yəni, çox gözəl yoldaşı idi həqiqətən də. Belə nəzəliyim sən, mən danışdıq zəmindən nə zamanşıb onunla, amma yəni, Çox bir şey var. Dayan yəni ondan danışacağam. Ondan onun adı gəldiyində danışacağam şeylər çoxdur. Yəni ondan uzun müddət xidmət elirdim. Yəni yaxşı yoldaş idi. Şəhid oldu. Yəni deyək ki, onun cənnət olsun. Çox gözəl yoldaş idi. Yəni yaralı yoldaşlarım çoxdur. Yəni Gizir Seyfəliy Fariz. Yəni o da yaralandı. <laughs> o da tamam komandirin müavinidir. Çox gözəl İnsandır çox gözəl, həqiqətən də döyüşçüdür. Mərt döyüşçüdür, mərt bir insandır. <coughs> yəni çox oldu. Yəni dostlarımız yəni mən məndən bir yerə xidmət edənlərin, yəni bəli, çoxu şəhid oldu, yaralı oldu. İndi hal-hazırda xidməti davam edənlər də var. Yəni əlaqəm var, danışıb eləyirəm telefonla. Yəni şükür Allah. Yaxşıdır. Yəni ya, ya, bir də deyim ki, şəhid, şəhidimiz olsa da Yaralımız olsa da şükür Allah'a ki artıq biz o torpaqlardadır. Əzizləyəm, xidmət edirik. Artıq o torpaqlar bizimdir. Düşmən taptağından azad olundu. Yəni bizim bayrağımız hal-hazırda orada dalğalanır. Ən gözəli odur. Yəni mən ondan başqa nə deyim? Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanı cənnət olsun. Bütün qazilərimizə Allah şəfa versin. Yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan milləti, yaşasın Azərbaycan ordusu. Qarabağ Azərbaycandır. Qarabağ bir daha deyirəm Azərbaycandır.